Videoya keçməzdən əbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Azərbaycan ermənilərin evleri yandırmağa devam edeceği təqdirde Zabuxa qoşun göndereceği ilə hədəliyib. Konkret az haber verir ki, bunu Ermənistanın Raparak gazeti yazıb. Haber verdiğimiz kimi Azərbaycanın Laçın rayonunun Zabux kəndində qeyri-qanuni məskunlaşan ermənilərə təxliyə edən əvvəl evlərini yandırmamaq barədə xəbərdarlıq edilsə də bunu davam etdirirlər. Ermənilər hər dəfə kəndi evləri və meşələri yandıranda Azərbaycan beynəlxalq təşkilatlara, o cümlədən ekoloji qurumlara müraciət edərək sübut kimi müvafiq video materialı təqdim edib. Bundan başqa Bakı Rus sülh məramlılarına xəbərdarlıq edib ki, onlar fəaliyyətsiz olsalar Azərbaycan ordusunun bölmələri Zabuxa gətiriləcək. Bundan sonra Rus sülh məramlıları özləri müvafiq tədbirlər görüblər. Dünən Zabuxda yanan evlə bağlı sülh məramlılar əlayağa düşüblər. Öz növbəsində Zabux kəndinin başçısı Andranik Çavuşan Raparak'a müsahibəsində evin yandırılması faktını təsdiqləyərək yanğının tez bir zamanda söndürüldüyünü bildirib. Eyni zamanda Qarabağdakı qanunsuz erməni quldur dəstələrinin qalıqlarının nümayəndələri İrəvan nəşrinə bildiriblər ki, onsuz da azərbaycanlılar ermənilərdən qalan evlərdə yaşamayacaqlar. Bu evləri dağıdacaqlar. Bu bizim vaxtilə Ağdamı onların yaşayış məntəqələrini dağıdıb torpaqlarından istifadə etməyimizə baxmayaraq ki, orada yaşamırdı. Bir cavabdır. İndi bunun qisasını alırlar. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.